Salam əziz şagirdlər, hər birinizi xış gördük. Bu gün sizə riyaziyyat dərsinə səhifə 10 və 11-i mənə xana verəcəm. Mövzumuz müstəvi fiqurlar olacaq. Bilirsiniz, bizlə müstəvi fiqurlar, fəza fiqurları haqqında danışdıq. Bu gün isə iç bucaqların və dörd bucaqların növləri haqqında danışacağıq. Açır sözlərimiz olacaq. Bərabər yanlıq üçbucaq, bərabər tərəfli üçbucaq, müxtəlif tərəfli üçbucaq, düzbucaqlı üçbucaq. İki bucaqlı üçbucaq, kör bucaqlı üçbucaq və yeni bir dörd bucaqlı haqqında danışacağıq. Bu trapesiyadır. Biz bu gün trapesiya ilə də tanış olacağıq. Araştırma və müzakirə. Fiqurları hansı əlamətlərinə görə iki qrupa ayırmaq olar? Ən azı üç nömunə göstərir. Baxaq. Birinci rənginə görə Deməli biz fiqurları rənginə görə qruplaşdıra bilərik. İki fiqur sarı, üç fiqur isə boz rəngdədir. Daha sonra hansı xəlamətinə görə qruplaşdıra bilərik? Baxırıq ki, fiqurlarımızın bəzilərinin düzbucağı var, bəzilərinin isə düzbucağı yoxdur. Yəni düzbucağının olmasına görə. Düzbucaqlı üçbucaq, kvadrat və düzbucaqlının bizbucaqları düz var. İkinci üçbucağın və rombun isə düzbucağı yoxdur. Ona görə yazırıq düzbucağına görə. Daha sonra necə qruplaşdıra bilərik? Bu fiqurları bucaqlarının sayına görə. 1-ci fiqurun 3 bucağı, 2-ci fiqurumuzun 3 bucağı, digər 3 fiqurun isə 4 bucağı var. Yəni bucaqların sayına görə. Deməli biz fiqurları 3 cür qruplaşdırdıq. Rənginə görə, bucağın olmasına görə və bucaqların sayına görə. Ürənmə hissəsinə baxaq. 3 bucaqlı tərəflərinə və bucaqlarına görə müxtəlif növlərə ayırmaq olar. Məsələn, tərəflərinə görə. Tərəflərinə görə biz üçbucaqları bərabər tərəflili üçbucaq, gördüyümüz bu üçbucaq bərabər tərəflili üçbucaqdır. Çünki onun bütün tərəfləri bərabərdir. Tərəflərini göstərərkən biz bu qaydada göstərəcəyik. Bax, gördüyümüz bu üçbucağın bütün tərəfləri bir-birinə bərabərdir. Ona görə bu üçbucağa bərabər tərəflili üçbucaq deyəcəyik. Bərabəryanlı üçbucaq Bərabəryanlı üçbucaqda iki tərəfi, yəni iki yanları bərabər olmalıdır və bu üçbucaqlar bərabəryanlı üçbucaq adlanacaq. Müxtəlif tərəflilik üçbucaq. Müxtəlif tərəfli üçbucaqda üçbucağın bütün tərəflərinin ölçüsü müxtəlif olur. Gördüyümüz kimi üçbucağın tərəfləri bu qaydada işarələnib, 1, 2 və 3 xətt fəssisəsi ilə göstərilir. Yəni üçbucağın bütün tərəflərini ölçsək müxtəlif ədədlər alacağıq müxtəlif tərəfli üçbucaq bütün tərəfləri fərqlidir. Daha sonra içbucaqları bucaqlarına görə növlərə ayıra bilərik. Baxaq. Düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaq. O üçbucaqlara deyirlər ki, bir bucağı düzbucaqlı olsun, yəni 90 dərəcədən ibarət olsun. Gördüyümüz bu üçbucaqda bir bucağı 90 dərəcədir. Ona görə düzbucaqlı üçbucaq adlanır. İti bucaqlı üçbucaq İtiducaqlı üçbucağın bütün bucaqları gördüyümüz kimi itidir. Hər üçü itidir. Ona görə də iti bucaqlı üçbucaq adlanır. Çörbucaqlı üçbucağa baxaq. Çörbucaqlı üçbucağın bucaqlarından biri çörbucaq olmalıdır. Ona görə də çörbucaqlı üçbucaq adlanacaq. Beləcəyə baxaq. Üçbucaqların həm tərəflərinə, həm də bucaqlarına görə növünü müəyyən edin. Ümumiyə baxaq. Gördüyümüz kimi bizə düzbucaqlı üçbucaq verilmişdir. Bu üçbucağın bucağını təyin elədək düzbucaqlıdır, çünki bucaq 90 dərəcədir. BA parçası ilə AC parçası bir-birinə birbiri dicular yerləşmişdir. 90 dərəcə təşkil edir. Ona görə də üçbucağımız düzbucaqlı üçbucaqdır və baxırıq ki, tərəflərdən biri 3, digəri 5 və üçüncü tərəfi 4 smdir. Müxtəlif rəqəmlərdir. Ona görə də tərəfinə görə müxtəlif tərəfli üçbucaq adlanacaq. Deməli, ABC üçbucağı müxtəlif tərəfli və düzbucaqlı üçbucaqdır. Nəbət üçbucağa baxaq. Bu üçbucaq MLN üçbucağıdır. M, N və L üçbucağı üçbucaqı belə adlandırırıq. İndi isə MNL üçbucağını bucağına görə təyin edək. MNL üçbucağının bucağına görə növünü təyin etsək, baxırıq ki, bütün bucaqları iti bucaqdır. Ona görə yazırıq iti bucaqlı. İndi isə tərəflərinə görə müəyyən edək. Baxırıq ki, üçbucağın iki tərəfi eynidir, yəni hər ikisi 7 sm. 3-cü tərəfi isə 3 sm-dir. Deməli bu üçbucaq bərabər yanlı üçbucaqdır. İki bucaqlı və bərabər yanlı üçbucaqdır. Növbəti üçbucağımız D E F üçbucağı yazaq. D, E və F üçbucağı. Bu üçbucaq bərabər tərəfli üçbucaqdır, çünki bütün tərəfləri bərabərdir. İndi isə bucağına görə müəyyən edək. Gördüyümüz kimi bütün bucaqları iti bucaqdır. Ona görə iti bucaqla üçbucaq yazacağıq. Nümunə iti bucağımız KCT üçbucağı. KCT üçbucağı isə baxsaq, bucaqlarından biri kör bucaqdır. Ona görə kör bucaqla üçbucağ tərəflərinə baxaq. K tərəfi 2 sm, c tərəfi 4 sm, d kat tərəfi isə 1 smdir. Müxtəlif ədədlərdir. Ona görə müxtəlif tərəfli olacaq. Misə deyilir. Tapşırıq nömrə 1. İçbucaqların tərəflərinə görə növlərini təxmin edin. Xətkəçklə ölçməklə cavablarını yoxlayın. Biz bu üçbucaqları tərəflərinə görə gözə yarı müəyyən edəcəyik və adını yazacağıq. Ancaq xətkəçklə ölçmək mümkün deyil, çünki bizdə pilif olduğu üçün sizin ölçüləriniz düz gəlməyəcək. Siz özünüz xətkəçklə ölçüb üçbucağın tərəflərini qeyd edərsiz. Baxaq. ABC üçbucağına baxaq. ABC üçbucağı Görürük ki, bütün tərəfləri bərabərdir. Bərabər tərəfli. Deməli, ABC üçbucağı bərabər tərəfli üçbucaqdır. Siz isə ölçüb ölçülərini bu hissələrdən yazarsınız. DEF üçbucağı, DEF üçbucağı. Baxırıq ki, iki yanlar bərabərdir. Ona görə də biz yazacağıq bərabər yanlı üçbucaq. ölçülərinizə siz ölçüb yanlarından yazarsınız. Növbəti üçbucağımız RMN üçbucağı isə müxtəlif tərəflə olacaq. Siz xətt keçilə diqqətlə ölçüb yazsaz, baxacaqsınız ki, tərəflər müxtəlifdir. Sonuncu üçbucağa baxaq. Gördüyümüz bu üçbucağın adını yazaq. ROP üçbucağına baxaq. ROP bəc bucağına baxaq. İndi isə tərəfinə görə üçbucağın növünü müəyyənləndirək. Baxırıq ki, bu üçbucağın bu hissəsini məncə ölçsək, bu hissəsinə bərabər olacaq. Ona görə biz bu üçbucağa bərabər yanlı üçbucaq deyə bilərik. Siz də xətkəşlə ölçüb dəqiq müəyyən edərsiz. Ona görə bərabər yanlı yazaq. Tapşırıq nömrə 1. Sonuncu üçbucağa baxaq. Gördüyümüz bu üçbucağın adını yazaq. ROP üçbucağına baxaq. ROP üçbucağına baxaq. Həmin üçbucaq tərəfinə görə hansı olacaq? Tərəfinə görə üçbucağın növünü müəyyənləndirək. Baxırıq ki, bu üçbucağın bu hissəsini məncə ölçsək, bu hissəsinə bərabər olacaq. Ona görə biz bu üçbucağa bərabər yanlı üçbucaq deyə bilərik. Siz də xətkəçə ilə ölçüb dəqiq müəyyən edərsiz. Ona görə bərabər yanlı yazaq. İndi isə 11-ci səhifədəki tapşırıqlara baxaq. 11-ci səhifədəki tapşırıqlar isə dörbucaqlılara aidddir. Dörbucaqlılar deyəndə biz hansı fiqurları nəzərdə tuturuq? Düzbucaqlıq, kvadrat, romb, Paralleqram, trapesiya. Bəzi düzbucaqlıqların tərəfləri parallel yaxud perpendikulyar olur. Əvvəlki dərslərimizdə biz sizinlə də düzbucaqlıq, kvadrat, romb, paralelleqram haqqında danışmışıq. Bu gün isə trapesiya ilə də tanış olacağıq. Bu şəkildə trapesiyanın iki növü təsvir olunub. Gördüyümüz kimi trapesiyanın yalnız iki tərəfi paralleldir. Bu tərəfi ilə bu tərəfi parallel olacaq. Ancaq digər iki tərəfi isə parallel ola bilməz. Çünki biz bu xətləri uzatsaq, keçirs bir-birilə birləşib kəsişən xətlər olacaq. Ona görə də deyəcəyik ki, trapesiyanın yalnız iki tərəfi parallel yerləşmişdir. İkinci trapesiyədə də bu tərəflə bu tərəf parallel olacaq, ancaq bu tərəflə Bu tərəf paralel deyil, çünki bunları uzatsaq bir nöqtədə kəsişəcək. Ona görə də trapesiyanın yalnız və yalnız iki tərəfi paralel olur. Gördüyünüz bu fiqur isə paralelqramdır. Paralelqramın düzbucaqlı ilə oxşar və fərqli cəhətləri var. Oxşar cəhətləri odur ki, paralelqramın da düzbucaqlı kimi qarşı tərəfləri paraleldir. Bu tərəflə bu tərəf paraleldir. Bu tərəfləndə bu tərə paraleldir. Ancaq paraleqramın düzbucaqlıqla fərqi cəhəti odur ki, paraleqramın bucaqları düzbucaq deyil. Paraleqramın 2 qarşı bucaqları kör, 2 qarşı bucağı isə nit bucaq olur. Növbəti fiqurumuz rombdu. Rombun da kvadrat kimi bütün tərəfləri bərabərdir. Rombun da bütün qarşı tərəfləri bir-birinə paraleldir. Bu iki tərəf bir-birinə paraleldir. Bu iki tərəf də bir-birinə paraleldir. Növbəti müstəvi fiqurumuz düzbucaqlıdır. Düzbucaqlının bütün bucaqları düz olur və düzbucaqlıda qarşı tərəflər bir-birinə paralel olur. Yəni bu tərəflə bu tərəf bir-birinə paraleldir. Bu tərəflə də bu tərəf bir-birinə paralel yerləşmişdir və düzbucaqlıda Qonşu bucaqlar bir-birinə perpendikulyar yerləşmişdir. Gördüyümüz kimi bu tərəflər, bu tərəf qonşudur, qonşu yerləşmişdir və bir-birinə perpendikulyar olaraq yerləşmişdir. Düzbucaqlı əmələ gətirir. Və yaxud da bu tərəflə bu tərəf qonşu tərəfdir və bir-birinə perpendikulyar yerləşmişdir. Deməli, düzbucaqlıda qonşu bucaqlar perpendikulyar, qarşı bucaqlar isə parallel yerləşmişdir. Gördüyünüz bu fiqurusa kvadratdır. Kvadratın bütün tərəfləri bərabər olur. Kvadratın qarşı tərəfləri parallel yerləşmişdir. Bu tərəflə də bu tərəf paralleldir. Və kvadratın da düzbucaqlı kimi qonşu tərəfləri bir-birinə perpendikulyar yerləşmişdir. Bu tərəflə bu tərəf qonşudur və bir-birinə perpendikulyar yerləşmişdir. Və yaxud da bu tərəflə bu tərəf qonşudur, bir-birinə perpendikulyar yerləşərək düzbucaq əmələ gətirmişdir. Tapşırıq nömrə 2. Şəkildə hansı fiqurlar təsvir edilib? Onların oxşar və fərqli cəhətlərini söyləyin. Yəni şifahi tapşırıqdır bu tapşırıq. Şifahi olaraq fiqurlara baxıb oxşar və fərqli cəhətlərini söyləyəcəksiniz. A bəndinə baxaq. A bəndində düzbucaqlı və kvadrat təsvir edilib. Baxaq görək bunların oxşar cəhətləri hansılardır? Hər ikisi dördbucaqlıdır. Hər ikisinin qarşı tərəfləri bərabərdir. Hər ikisinin qarşı tərəfləri parallel yerləşmişdir. Hər ikisinin qornçu tərəfləri birbiri-qulay yerləşmişdir və hər ikisinin bütün bucaqları düzbucaqdır. Fərqli cəhətlərdə odur ki, düzbucaqın qarşı tərəfləri kvadratın isə bütün tərəfləri bərabərdir. Romb və paralelqram. Baxıb görək bunların oxşar cəhətləri hansılardı? Hər iki fiqur dördbucaqlıdır. Hər iki fiqurun qarşı tərəfləri bir-birinə parallel yerləşmişdir. Hər ikisinin düzbucağı yoxdur. Fərqli cəhəti ondan ibarətdir ki, rombun bütün tərəfləri bərabərdir. Parallelogramın isə yalnız qarşı tərəfləri bərabərdir. C bəndinə baxaq. C bəndində trapesiya və paralleloqram təsvir edilmişdir. Əvvəlcə oxşar cəhətlərini söyləyək. Hər ikisi dördbucaqlıdır. Hər ikisinin düzbucağı yoxdur. Ancaq fərqli cəhəti ondan ibarətdir ki, trapesiyanın yalnız iki tərəfi paraleldir. Digər iki tərəfi isə paralel deyil. Parallelogramın isə qarşı tərəfləri bir-birinə paralel yerləşmişdir və bu tərəfdə digər tərəfə, yəni digər qarşı tərəfə paralel yerləşmişdir. Tapşırıq nömrə 3. Kəşf edim istifadə etməklə dəftərdə verilmiş ölçülərdə fiqurları çəkin. A bəndinə baxaq. Eni 2 sm, uzunluğu 3 sm olan düzbucaqlı. Biz bilirik ki, iki damamımız 1 sm-dir. Ona görə damalardan istifadə etməklə nəniyə bilərik? Fiqurlarımızı çəkə bilərik. Eni neçə sm-dir? 2 sm, uzunluğu isə 3 sm olan düzbucaqlı. İki damamımız 1 santimetrdə ona görə biz 4 dama götürəcəyik. Uzunluğu isə 3 santimetrdə ona görə biz uzunluğunu 6 dama götürəcəyik. Bax bu qaydada. Deməli, eni 2 santimetr, uzunluğu isə 3 santimetr oldu. Təkrarlayırıq, hər iki damamız 1 santimetrdir. Ona görə də biz 4 damadan istifadə etdik, 2 santimetr aldıq. 6 damadan da istifadə edərək 3 santimetr aldıq. B bəndinə baxaq. Tərəfi 3 santimetr olan kvadrat. Tərəfi 3 santimetrdirsə, biz tərəfini 6 dama götürəcəyik. Bu da bizim tərəfi 3 santimetr olan kvadratımız. C bəndinə baxaq. Paralel tərəfləri 3 sm və 5 sm olan trapesiya çəkək. Deməli bir tərəfi 3 sm, digər tərəfi isə 1 sm olacaq. Paralel tərəflərdən biri 1 sm. Digər isə, alt hissəsi 3 sm. Məsələ həlli. Tapşırıq nömrə 4. Uyğun fiqurları tapın. Gördüyümüz kimi yenə bizə müstəvi fiqurlar verilib. Bizdən nə istir? Uyğun fiqurları tapmaq. A bəndinə baxaq. Yalnız iki tərəfi paraleldir. Hansı fiqurlar olacaq? A olacaq burada. Çünki bu trapesiyadır. Trapesiyanın yalnız iki tərəfi paraleldir və D. Bir də D. D fiqurunun götürəcəyi çünki B fiquru da trapesiyadır. Trapesiyanın yalnız və yalnız iki tərəfi paralleldir. B bəndinə baxaq. Düz bucağı yoxdur. A fiqurunun düz bucağı var, gördüyümüz kimi iki bucağı düzdür. B-nin bütün bucaqları düzdür. D fiqurunun isə düz bucağı yoxdur. Və bir də E fiqurunun, yəni rombun düz bucağı yoxdur. C bəndinə baxaq. Bütün qarşı tərəfləri paraleldir. Bu B fiquru, yəni düzbucaqlı və romb olacaq. Rombun da bütün qarşı tərəfləri bir-birinə paraleldir, yəni efiqur. Bir daha təkrar eləyirəm. A bəndi yalnız iki tərəfi paraleldir. Bu A və D olacaq. Trapeziyalar. B bəndi düzbucağı yoxdur. Bu fiqurlardan C fiqurunun və E fiqurun düz bucağı yoxdur. C bəndində bütün qarşı tərəfləri paraleldir. B düzbucaqlısının və E rombunun qarşı tərəfləri paraleldir. Məsələ nömrə 5. Şəkildəki fiqurdan tələb olunan fiqurları iki parça çəkməklə necə almaq olar? Baxaq. A bəndində bir kvadrat verilib. Bizdə nə istəyir? Biz bu kvadratı iki parça çəkməklə 4 kvadrata bölməliyik. Biz də iki parça çəkirik və gördüyümüz kimi 1 2 3 4 kvadrat alırıq. B bəndinə baxaq. Bir düzbucaqlı, iki üçbucaq almalıyıq və iki parça çəkməliyik. Burdan çəkirik. Və bir də burdan çəkməklə iki parça çəkdik və 2 üçbucaq, bir düzbucaqlı aldıq. C bəndinə baxaq. Bir trapesiya ki üçbucaq çəkməliyik. Baxaq, əvvəlcə bir üçbucaq çəkdik. Gördüyümüz kimi bir parça çəkdik, üçbucaq aldıq. Daha sonra isə bir parça da çəkək və trapesiya alırıq. Bir üçbucaq, 2 üçbucaq və trapesiya. Tapşırıq nömrə 6. Çərçivədəki fiqurlardan istifadə etməklə sağdakı fiqurları necə düzəltmək olar? Gəlin baxaq. A bəndinə baxaq. Çərhvan çərçivəsində bizə trapesiya və üçbucaq verilib. Sağ tərəfdə isə üçbucaqdı, böyük bir üçbucaq verilib. Necə ala bilərik biz bu fiqurlardan üçbucağı? Gördüyümüz bu üçbucağın bu hissəsini trapesiyanın bu hissəsinə birləşdirməklə sağ tərəfdəki üçbucağı ala bilərik. Yaxşı olar ki, siz e, sinifdə bunları rəngli kağızlar vasitəsilə kəsib yapışdırasınız və əyani surətdə başa düşəsiniz. B bəndinə baxaq. Çərçivənin çərçivəsində bizə trapesiya, romb və üçbucaq verilib. Sağ tərəfdə isə altıbucaqlı verilib. Gəlin baxaq. Deməli, verilmiş trapesiyanı fiqurumuzun üst tərəfinə yerləşdiririk. Bu qaydada daha sonra rombu bu hissəyə yerləşdirəyəm. Rəngini dəyişək. Bu bizim rombomuz. və üçbucağı da digər boş qalan hissiyə yerləşdirəcək. Bax bu hissiyə də üçbucağı yerləşdiririk. Gördüyünüz kimi verilmiş fiqurlardan sağ tərəftəki fiquru aldıq. C bəndinə baxaq. Çərçivənin içərisinə bizə trapesiya, üçbucaq və paraleqram verilib. Sağ tərəfdə isə böyük bir paraleqram verilib. Necə edəcəyik? Yəni biz soldakı fiqurlardan istifadə etməklə sağdakı fiquru Necə olacaq? Gəlin ona baxaq. Trapeziyanı bu hissəyə yerləşdiririk. Üçbucağı bu hissəyə və paraleqramı isə bu hissəyə yerləşdirsək fiqurumuzu alarıq. Əziz şərikidlər, bununla da bugünkü izahımız bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.